Ötən ilin avqustun 24-dündən bu ilin fevralın 21-nə dək ölkəmizdə fəaliyyət göstərən 374 oteldə ümumi olaraq 11244 monitorinq aparılıb və 213 cərimə protokolu tərtib edilib. Bu barədə otellərin pandemiya dövründə fəaliyyətinin monitorinqinin nəticələrinə həsr olunmuş mətbuat konferansında məlumat verilib. Jurnalistlər üçün təşkil olunan mediatur çərçivəsində paytaxtın mərkəzində yerləşən iki oteldə monitorinq aparılıb. Pandemiya dövründə otelə daxil olan hər bir müştərinin öncə hərarəti yoxlanılır. Qoruyucu maskalardan istifadə və qeydiyyatçının masasında dezinfeksiya edici məhlulların olması mütləqdir. Koronavirus təhlükəsinə görə otellərin mütəmadi dezinfeksiyası da əsas tələbdir. Koronavirus təhlükəsinə görə otellərdə müştəri sıxlığı tənzimlənir. Otel daxilində sosial məsafənin gözlənilməsinə diqqətlə yanaşılır. Pandemiya şəraiti nəzərə alınaraq əksəriyyət otellərdə müəyyən mərtəbələr fəaliyyət göstərmir və burada karantin otaqları yaradılıb. Gördüyünüz kimi mərtəbəlinin istifadə olmaması haqqında burada lövhə də var və karantin otağı. Karantin otağında isə koronavirus şübhəsi olan şəxslər yerləşdirilir. Qeyd edim ki, burada həm müştərilər, həm də işçilər saxlanıla bilər və test götürüldükdən sonra analizin cavabları çıxana qədər müştərilər də, işçilər də bu otaqda saxlanılır. Dövlət Turizm Agentliyinin əməkdaşları gün ərzində 70-dən çox oteldə monitoring həyata keçirir. Monitoringlərin nəticələrinə həsr olmuş mətbuat konferansında agentliyin aparat rəhbəri Kənan Qasımov bildirdi ki, monitoringlər təkcə Bakıda deyil, 21 rayonda da fəaliyyət göstərən otellərdə təşkil olunur. Əsas məqsəd virusun yayılmaması üçün qabaqlayıcı tədbirlər görmək və bununla da turizm otel biznesində daimi iş fəaliyyətini təmin etməkdir. Azərbaycanın turizm rayonlarına xüsusi fokuslanmışıq və həmin rayonlarda bu proses demək olar ki, hər gün müntəzəm qaydada davam etdirilir. Ümumilikdə Azərbaycanın 21 rayonunda yerləşən otellərdə monitoring prosesi həyata keçirilir ki, biz bu prosesi avqust ayından etibarən başlamışıq. Mətbuat konfransında həmçinin məlumat verildi ki, işğaldan azad edilən ərazilərimizin turizm potensialından istifadəsi üçün müzakirələr aparılır. Nailə Sənova, Şəhriyar Əhmədli, ATV Xəbər. Bu koronavirus